Salam əziz sahibkarlar, necəsiz? Gördüyünüz kimi səhifədə məni takib edənlər, izləyənlər bilirlər. 50 hektar suvarma sistemi çəkildi, avtomatik suvarma idi. Motorxanasını tam şəkildə yığdıq Allahın köməkliyi ilə. İndi videoda hamısını paylaşıram. Bu dərman çəndir. Bu da artıq qalan atxot suyu qırağa çatmaqdan tərdir. Hamısını bu qayda sərgəli bir şəkildə montaj eləmişik. Bütün videolarımda da hamısını paylaşıram ki, ətraflı baxa biləsiniz. Suvarma sistemimizin motorxanası avtomatik suvarmadır. Əraziyə getmədən invertor vasitəsilə idarə edirsən. Bu qaydada hava vantusları qoyulur, su şoçikləri qoyulur, obratni klapanlar qoyulur. Bu da avtomatik suvarma sistemindən qabaqda olan filtr çənimizdir. Qumlu suyu o qayda ayağa verir. Ayaqdan da bu qayda xətt vasitəsi ilə çölə çıxır. O birisi motorxanadan isə bu motorxanaya prirbişka vermişik. Nədən tərdir? Bu da o birisi motor yandıqda bu motordan hər birisini sulamaq mümkündür. Bu qayda hamısını sərgəli bir şəkildə Allahın köməyi ilə bitirdik, təhvil verdik. Allah xeyir versin.